Buraxılışımızı davam etdiririk. Belçikanın Waterloo şəhərində görkəmli Azərbaycan şairi Xoşudbanu Natəvanın heykəlinə qarşı vandalizm aktı törədilib. Bu barədə Waterloo şəhər meriyasından ölkəmizin Belçikadakı səfirliyinə məlumat daxil olub. Səfirliyin əməkdaşları dərhal hadisə yerinə gedib, yerli hakimiyyət orqanları ilə danışıqlar aparıblar. Meriya rəsmiləri bildiriblər ki, heykəl şəhərin mühafizə edilən tarixi abidələr siyahısına daxil olduğuna görə vandalizm faktı üzrə cinayət işi açılıb. Hazırda araşdırma aparılır. Hadisə ilə bağlı Xarici İşlər Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, 2016-cı ildə ucaldılmış abidəyə qarşı bu vandalizmin Ermənistan baş nazirinin Belçikaya səfəri zamanı baş verməsi diqqəti cəlb edir. Məlumatda əlavə olunur ki, məsələ Azərbaycanın Belçikadakı səfirliyinin nəzarətində saxlanılır və araşdırmanın nəticələri ilə bağlı ictimaiyyətə məlumat veriləcək.